Ödəniş terminallarından istifadə zamanı infeksiyaya yoluxmamaq üçün nə etməliyik? Ödəniş terminalları qarşısında yaranan növbə və virusla çirklənmiş səthləri ilə təmas COVID-19 infeksiyasına yoluxma riskini yüksəldir. İnfeksiyaya yoluxmamaq üçün bu qaydalara əməl edilməlidir. Nağdsız, xüsusilə təmassız ödənişlərə üstünlük verilməlidir. Növbə gözləyərkən maska taxılmalıdır. Növbə gözləyən digər şəxslərlə 2 metr ara məsafə saxlanılmalıdır. Ödəniş terminalından istifadə zamanı əlcək taxılmalıdır, əks halda dezinfeksiya edici məhluldan istifadə edilməlidir. Qaydalara əməl edərək özünüzü və yaxınlarınızı COVID-19 infeksiyasından qoruyun.